Ay başlanğıcına 36 gün qalan ilk Avropa oyunları zamanı ölkəmizdə həmçinin paytaxt Bakıda bir-birinə maraqlı tədbirlərin keçiriləcəyi planlaşdırılır. Avropalıları ilə əlaqədar Azərbaycanda ilk dəfə Şokolad Möcüzələ adlı sərgi keçiriləcək. Sərgi bu ayın ortalarından etibarən muzey mərkəzində baş tutacaq. Turistlərin və eləcə də paytaxt sakinlərinin marağına isə bu sərgidəki ekspozisiyaların şokoladdan hazırlanması səbəb olacaq. Bu açıqlamanı ANS müsahibəsində ekskluziv olaraq Mədəniyyət və Turizm Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Vüqar Şıxməmmədov edib. Çox maraqlı bir sərgidir. Bu, dünyanın bir neçə ölkəsində keçirilir və Bakıda ilk dəfədir bu tədbir keçirilir. Bu, deməli, sərgidə şokoladdan hazırlanan ekspozisiyalar nümayiş olunacaq. Bakının tarixi ilə bağlı, yeni müasir Bakının binaları ilə bağlı ekspozisiyalar nümayiş olunacaq və 200 kilodan artıq şokoladdan hazırlanacaq Bakı 2015-in xüsusi bir panosu olacaq. Və bu tip sərgilər bir neçə muzeydə, yəni bu tip layihələr bir neçə muzeylərdə həyata keçiriləcək.